Zelenski dən Rusiyaya sərt mesaj gəlib. Denasifikasiya sualına güclüyə baxıb cavab verə bilərsiniz. Biz onlara dedik ki, denasifikasiyaya və demilitarizasiya ifadəsini unutsunlar. Bu barədə heç danışmayacaq. Denasifikasiya yalnız olaraq təhqiramiz səslənir. Bu ifadə sizin Rusiya tərəfinizdə işlədə bilərik. Bu çaradakı vəziyyətin göstərdiyi kimi, biz axlı idik. Kanal 24 xəbər verir ki, bunu Ukrayna prezidenti Volodimir Zelenski aprelin 5-də Ümum Ukrayna telemaratonu zamanı jurnalistlərə müsahibəsində bildirdi. O, Rusiya tərəfinə özlərinə yüzüyə baxaraq de-nasifikasiya sualını verməyi tövsiyə edib. O şərhatı demilitarizasiyaya bundan söhbət belə gələ bilməz. Ordu tərk etmək məsələsidir, dövlət başçısı bildirdi. Qeyd edək ki, Russiya prezidenti Vladimir Putin və digər yüksək səviyyəli rəsmi şəxslər Moskvanın Xoxanadakı hərbi əməliyyatları və məqsədlərindən birinin demilitarizasiya, silahsızlaşdırma və de-nassifikasiya, nasizm nüfürlərindən arındırma olduğunu bildiriblər. Sözü gedən ifadələr daha çox 2-ci Dünya müharibəsində məğlub olmuş Hitler Almaniyası və onun müttəfiqlərinə qarşı istifadə olunan terminlər olub. Rusiyada yürütülən informasiya siyasətinə əsasən Ukraynanı idarə edənlər hərbiləşmiş neonasist qüvvələrdir. Bununla belə Rusiyanın sözü gedən məsələlərlə bağlı çağırışları dünyanın heç bir ölkəsində ciddi qəbul edilməyib. Yəni ilk cündən Putin o bandit təsviri deildi və eee narkomandi idi Zelenskiyə və eee onları faşist adlandırırdı, neofaşist adlandırırdı. Proses 41 günlük savaş prosesi onu göstərdi ki, Putin haqlı deyil. Haqlı olan bir adam var bu prosesdə, o da Ukrayna xalqını təmsil edən Volodimir Zelenskiy.